Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Müdafiə Nazirliyindən verilən məlumata görə dövlət sərhədi istiqamətində mövqelərimiz yenidən atəşə tutulub. Belə ki, Ermənistan Silahlı Qüvvələri bölmələri iyunun 20-si gecə saatlarından başlayaraq iyunun 21-i səhər saatlarına dək Qarakilsə rayonunun Saybalı, Basarkeçə rayonunun aşağı Şorca yaşayış məntəqələrində yerləşən mövqelərindən Azərbaycan ordusunun Laçın rayonunun Minkənd və Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqələri istiqamətindəki mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Milli Məclisin deputatlarının maaşları artırıldı. Bununla bağlı Azərbaycan Respublikası Milli Məclisinin deputatının statusu haqda qanuna dəyişiklik edilib. Hazırki qanunvericiliyə əsasən Milli Məclisin sədri 2475 manat miqdarında aylıq vəzifə maaşı alırdı. Dəyişikliyə əsasən isə bundan sonra Milli Məclisin sədri 3550 manat miqdarında aylıq vəzifə maaşı alacaq. Milli Məclis sədrinin birinci müavini, Milli Məclis sədrinin aylıq vəzifə maaşının 90%, Milli Məclis sədrinin müavini 85%, Milli Məclisin komitə və komissiya sədri 80%, Milli Məclisin komissiya sədrinin müavini 75%, Milli Məclisin deputatı isə Milli Məclis sədrinin aylıq vəzifə maaşının 70% miqdarında aylıq vəzifə maaşı alacaq. Milli Məclisin sədri, onun birinci müavini və müavinləri, Milli Məclisin komitə və komissiya sədrləri və onların müavinləri, Milli Məclisin deputatları hər ay vəzifə maaşlarının 2 misli məbləğində vəzifə maaşına əlavə alacaqlar. Deputat Fazil Mustafa bu dəfə dərslərin sentyabrın 15-i başlayıb iyunun 15-də bitməsinə etirazını bildirib. O deyib ki, müstəqillik dövründə alınan ən yersiz, lazımsız, faydasız, zərərli qərarlardan biri və bəlkə də birincisi məhz orta və ali məktəblərdə dərslərin sentyabrın 15-də başlamasıdır. Deputat düşünür ki, bu qərar təhsil sistemində məqsədli şəkildə dolaşıqlıq yaratmaq üçün verilib. Məhz bu qərara görə Azərbaycanda bütün tədris planı allaq bullaq olub. Fazil Mustafanın fikrincə, mayın 25-dən sonra heç bir məktəbdə normal dərs keçirilmir. Bütün təhsil sistemi bu mənasız qərarın girovuna çevrilib və heç bir ciddi əsaslandırması da yoxdur. Fazil Mustafa bildirib ki, sentyabrın 1-də dərslər başlayarsa, bu tədrisin keyfiyyətində dərhal özünü göstərəcək. Xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər haqqında qərar verilib. Verilmiş yeni qərara əsasən 2022-ci il iyunun 21-dən etibarən xüsusi karantin rejimi ilə bağlı aşağıdakı məhdudiyyətlər ləğv ediləcək. İctimai yerlərdə, o cümlədən küçələrdə, bulvarda, parklarda və digər yerlərdə şəxslərin 10 nəfərdən artıq qruplarda cəmləşməsinin qadağan olunması tələbi, şənlik mərasimlərinin təşkili və keçirilməsi zamanı məlumatların icazə.gov.az portalına daxil edilməsi, həmçinin şənlik mərasiminin sahibi və şənlik mərasiminin keçirildiyi məkanın sahibi arasında müştərək məsuliyyət barədə imzalanan iltizamnamə tələbi. Bu arada xüsusi karantin rejimi sentyabrın 1-ədək uzadıldı. Dövlət Təhlükəsizliyi Xidməti Dövlət Gömrük Komitəsində əməliyyat keçirib. Keçirilmiş əməliyyat nəticəsində Dövlət Gömrük Komitəsinin Azər Terminal Kompleksin Birliyinin direktor vəzifəsində çalışan Gömrük General-Mayoru Ehtiram Xəlilov saxlanılıb. Xatırladaq ki, Ehtiram Xəlilov daha əvvəl Aksiz Baş Gömrük İdarəsinin rəisi vəzifəsində çalışıb. Ondan əvvəl isə Sumqayıtın gömrüyünə rəhbərlik edib. Baş prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Avtomobil Yollarının Mühafizəsi Xidməti MMC-də əməliyyat axtarış tədbirləri həyata keçirib. Keçirilən əməliyyat axtarış tədbiri zamanı MMC-nin Nəzarət Şöbəsinin rəisi Fikrət İsrafiloğlu Hüseynov saxlanılıb. Bakıda qəsdən yanğın hadisəsi törədilib. Hadisəni Səmədov Emil Nazimoğlu törədib. O, törətdiyi əməli etiraf edib. Belə ki, hadisə iyunun 14-ü Binəqədi rayonu 6-cı mikrorayon Rəşid Behbudov küçəsində yerləşən Dendroloji parkın ərazisində baş verib. Yağın nəticəsində 500 kvadrat metrlik sahə tamamilə yanıb. Səmədov Emil Nazimoğlu barəsində toplanılmış materiallar Daxili İşlər Nazirliyinin Binəqədi rayonu polis bölməsinə göndərilib.
Şəxsin hansı səbəbdən yanğın hadisəsini törətməsi isə hələ ki məlum deyil. Bugün Prezident İlham Əliyev Özbəkistana rəsmi səfərə gedib. Səfər çərçivəsində Prezident Özbəkistan Prezidenti Şavkat Mirzayev ilə görüşüb. Hər iki Prezidentin iştirakı ilə Azərbaycan-Özbəkistan sənədləri imzalanıb. Daşkənddə sənədlərin imzalanması mərasimi başa çatdıqdan sonra Prezidentlər mətbuata bəyanatlarla çıxış ediblər. Ukrayna Prezident Ofisinin müşaviri Mikhail Podolyak Rusiya ilə sülh müqaviləsinin mümkünsüzlüyünü deyib. O deyib ki, Rusiya ilə sülh müqaviləsi o zaman mümkün olar ki, Ukraynanın ərazi bütövlüyü bərpa olunsun və Rusiya qaçılmaz məğlubiyyətə uğrasın. Podolyak bildirib ki, indiki məqamda müharibənin dayandırılması o demək olardı ki, biz xalqımızı Ukraynaya qaytarmaqdan imtina edirik. Heç kim Xarkov, Zaporojye, Dnepr, Kirov, Rogaya getməyəcək. Çünki Ukrayna vətəndaşı anlayır ki, savaş hər an yenidən başlaya bilər. Podolyak Ukrayna danışıqlara yalnız gücləndirilmiş mövqedən girəcək deyə əlavə edib. Və sonda iyunun 22-sinə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Şimal qərb küləyi gündüz saatlarında güclənəcək. Havanın temperaturu gecə 20-23, gündüz 30-35. Bəzi yerlərdə temperatur 37 dərəcəyə qədər yüksələcək. Bakıda isə gecə 21-23, gündüz 34-36 dərəcə isti olacaq. Atmosfer təzyiqi 746 mm civə sütunu təşkil edəcək, nisbi rütubət 40-50% olacaq. Azərbaycanın rayonlarında da hava yağmursuz keçəcək. Gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, ara bir yağış yağacaq. Havanın temperaturu gecə 19-24, gündüz 33-38, dağlarda gecə 8-13, gündüz 18-23 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.